Harda yaşlısınız. Balık ovlama biletiniz var mı? Bəli? Və siz bilirsiniz ki, bu balık ovlama bileti olmadan balık ovlaya bilməzsiniz. Mövsüm bağlanıb. Qanunsuz balıq ovu ilə məşğul olan 57 yaşlı Yevlax sakini saxlanılıb. Hadisə Şəmkir su anbarı ərazisində qeydə alınıb. Ekoloji cinayətlərin qarşısını alınması məqsədilə su hövzəsinə əməliyyat reydi keçirən su nəqliyyatında polis idarəsinin Şəmkir xətt polis məntəqəsi əməkdaşları qanunsuz balıq ovu ilə məşğul olan Yevlax rayon Xanabad kənd sakini Nofəl Məlikovu müəyyən edərək saxlayıb. Yoxlama zamanı ondan Progress 2 model qayıq, ona təchiz edilmiş Fix 30 model mühərrik, çeşidli ov alətləri və anbardan qanunsuz yolla tutulmuş 42 ədəd müxtəlif növ balıqlar müəyyən olaraq götürülüb. Faktla bağlı su nəqliyyatında polis idarəsinin təhqiqat qrupu araşdırma aparır.